Azərbaycan Traders Club kanalının Forex dərslərinə qoşulan hər kəsə salamlayıram. Kanalımız 5 ildir fəaliyyət göstərsə də hələ də özümü tam təqdim edə bilməmişdim. Mən Mehdi Nizami, 29 yaşım var, 7 ildən artıq müddətdir ki, Forex, kriptovalyuta və binary optionsda maliyyə ticarəti ilə məşğulam. İlk öncə qeyd edim ki, bu dərslər seriyası yalnız Forexin əsaslarını izah etməklə kifayətlənməyəcək. Sıfırdan başlayaraq maliyyə ticarəti nəzəri bünövrəsini quracağıq. Daha sonra isə uzun müddətli perspektivdə stabil nəticələr əldə etmək üçün lazım olan bilgiləri addım-addım öyrənəcəyik. Və bunu elə bir formatda öyrənəcəyik ki, daha sonra sizin fərqli bir mənbədə nəsə axtarıb araşdırmağınıza ehtiyac qalmasın. Əlbəttə, bu təkcə videolar vasitəsilə mümkün olan bir şey deyil. O səbəbdən video dərslərə paralel olaraq maliyyə bazarları və investisiya sahəsi üzrə oxuduğumuz kitablar arasından hər mərhələ üçün ən faydalı və ən uyğun kitabları seçərək sizinlə paylaşacağıq. Həmçinin videonun sonuna qədər bizimlə qalsanız, Azərbaycan Traders Club platformasının niyə yaradıldığını, qarşıdakı zamanda traderlərin inkişafına necə töhfə verməyi hədəflədiyini də açıqlayacağıq. İlk dərsimizə bir qədər fərqli başlayacağıq. Hesab edirəm ki, Forexin nəzəri bilgilərini öyrənməyə başlamazdan əvvəl bu sahə üzrə formalaşmış yanlış təsəvvürləri tanımaq daha vacibdir. Çünki yanlış yönləndirmə ilə başlayan bir yolun doğru nəticəyə çıxması demək olar ki, mümkün deyil. Elə bu səbəbdən bu videoda sosial şəbəkələrdə özünü uğurlu trader obrazı kimi təqdim edən dırnaqarası Forex qurularının insanların necə və hansı üsullarla manipulyasiya etmələrindən danışacağım. Wikipedia səviyyəsində məlumatlarla doldurulmuş, sonunda isə insanları pul qazanmaqdan çox pul itirməyə aparan Forex kurslarından pulkəsə maşın kimi təqdim etdikləri trading botlarının niyə əslində 300-500 dolara satdıqlarını və ən təhlükəlisi, insanları bir çox ölkələrdə istifadəsinə məhdudiyyətlər qoyulmuş market maker brokerlərə necə cəlb etmələrini analiz edəcəyik. İki fərqli kateqoriyadan danışacağıq. Birincisi, sosial şəbəkələrdə uğurlu trader görüntüsünü nümayiş etdirərək trading botları, VIP kanallar və siqnal xidmətlərinin marketinqi ilə məşğul olan dırnaqarası Forex quruları, YouTuberlar və influencerlar. İkincisi isə 500.000 dollar hətta daha yüksək məbləğlər qarşılığında Wikipedia səviyyəsində bazı məlumatlarla doldurulmuş Forex kursları satan və mentorluq təklif edən təlimçilər. Məqsədimiz əsla kimisə hədəf olmaq və ya qaralamaq deyil. Sadəcə hesab edirik ki, bu tip şəxslərin sosial şəbəkələrdə fəaliyyəti insanlarda reallığı əks etdirməyən gözləntilər formalaşdırır. Gəlin trading botlarından başlayaq. Çoxumuz trading botu deyəndə mürəkkəb alqoritmlər və bazarı analiz edən ağıllı sistemlər təsəvvür edirik. Halbuki bu botların böyük hissəsi düşündüyümüz qədər mürəkkəb deyil. Onların əksəriyyəti ən sadə texniki indikatorların birləşdirilmiş formasıdır. Və bu botların süni intellektlə hazırlanması 2x2-dir. Ancaq məsələ bununla bitmir. Bu insanların ən çox istifadə etdiyi üsullardan biri botu keçmiş qrafiklərə uyğunlaşdırmaqdır. Bunun üçün botun parametrlərini dəfələrlə dəyişirlər, ta ki seçdikləri tarix aralığında mümkün olan ən yaxşı nəticəni əldə edənə qədər. Sonra isə məhz həmin nəticələri paylaşaraq botun nə qədər qazancı olduğunu göstərirlər. Problem ondadır ki, həmin parametrlər yalnız seçilmiş tarix aralığı üçün optimallaşdırılıb. Eyni botu başqa dövrdə və ya başqa valyuta cütlüyündə test etdikdə nəticə çox vaxt tamamilə fərqli olur. Yəni əslində bazarı bota uyğunlaşdırmırlar. Botu keçmiş bazar datasına uyğunlaşdırırlar. Buna baxmayaraq bir neçə dəqiqə ərzində hazırlana biləcək bu botları 300-500 dollar hətta daha yüksək məbləğlər qarşılığında insanlara ciddi satmağa çalışırlar. Bir düşünün, kim öz pul kəsən maşınını başqasına satmaq istəyər, həm də bu qiymətə. Eyni yanaşmanı ödənişli VIP kanallarda da görmək mümkündür. İnsanlara elə bir təəssürat yaradılır ki, güya uğurlu tradingin sirri yalnız həmən qapalı kanaldadır. Həmçinin bu insanları izlədikcə hiss edirsən ki, onların əsas məşğuliyyəti tradingdən çox marketinqdir. Kanallarında demək olar ki, hər dövrün trend mövzusu üzrə kurs və ya xidmət satmağa çalışırlar. Bugün Forex, sabah Shopify, daha sonra dropshipping, Amazon FBA və s. Bununla da kifayətlənmirlər. Daha çox insan auditoriyasına çatmaq üçün müxtəlif podkastlara çıxır, özlərini uğurlu trader obrazı kimi təqdim edirlər. Ən çox filan qədər qazandım, filan qədər itirdim və bu obrazı mümkün qədər gücləndirməyə çalışırlar. Çünki böyük auditoriyaya çıxış etməklə təqdim etdikləri xidmətləri satmaqda bir o qədər asanlaşır. Digər maraqlı məqam isə broker əməkdaşlıqlarıdır. Bəziləri özlərini müxtəlif brokerlərin rəsmi tərəfdaşı və ya nümayəndəsi kimi təqdim edirlər. Həmən brokerlərin reklamını aparır və seminarlar təşkil edirlər. Halbuki bu cür əməkdaşlıqlar düşündüyünüz qədər çətin əldə olunan bir şey deyil. Bəzən elə təqdim olunur ki, güya hansısa brokerlə əməkdaşlıq etmək yalnız peşəkar traderlərə verilən xüsusi imtiyazdır. Əksinə, brokerlərin özləri aktiv şəkildə kontent müəllifləri ilə əlaqə saxlayır, onlara əməkdaşlıq təklif edirlər. Məqsəd isə çox sadədir. Hələ inkişaf mərhələsində olan bazar auditoriyasında
öz brokerlərinə daha çox müştəri cəlb etmək. Bizə də zaman-zaman müxtəlif brokerlərdən Relief, Binoma və sairə əməkdaşlıq təklifləri gəlib. Lakin bu təklifləri qəbul etməmişik. Birinci növbədə ona görə ki, bu brokerlərin təqdim etdiyi spread və komissiyalar böyük idi. Nəyə görə bir lot əməliyyatdan daha az komissiya ödəyəcəyimə daha çox ödəyim. Hətta bunu bütün ölkəmə etdirim. Amma gördüyünüz kimi bəzi yerli youtuberların bu cürə qayğıları yoxdur. Onlar üçün elə əsas böyük komissiya və spreadlərin olmasıdır ki, siz həmən brokerlərə qoşulduğunuz zaman onlar daha çox qazansın. Müqayisə üçün burada bəzi brokerlərin spread və komissiya fərqləri ilə tanış ola bilərsiniz. İkinci səbəb isə broker seçimidir. Məsələn, XM brokeri müxtəlif ölkələrdə tənzimləyici qurumlarla problemlər yaşayır və bəzi ölkələrdə fəaliyyəti məhdudlaşdırılıb. 2025-ci ildə Sinqapur və Filippin kimi ölkələr bu şirkətlə bağlı rəsmi xəbərdarlıqlar yayımlayıb və şirkətin müvafiq yerli lisenziyalar olmadan fəaliyyət göstərdiyini bildirib. Hətta Sinqapurda öz ölkə vətəndaşları üçün XM brokerinin fəaliyyətinə məhdudiyyətlər qoyub. Əlbəttə bu o demək deyil ki, broker bütün istifadəçiləri üçün eyni problemləri yaradacaq. Amma belə faktlar mövcud olduğu halda bu brokeri heç bir riskdən danışmadan ən ideal seçim kimi təqdim etmək də düzgün yanaşma deyil. Eyni zamanda Trustpilot kimi platformalarda XM brokeri haqqında həm müsbət, həm də kifayət qədər çox mənfi istifadəçi rəyi mövcuddur. Xüsusilə vəsaitin çıxarılması prosesi ilə bağlı şikayətlərə tez-tez rast gəlinir. Təbii ki, hər bir rəyi həqiqət kimi qəbul etmək olmaz, lakin broker seçimi zamanı bu cür məqamlar da nəzərə alınmalıdır. Bütün bunlara baxmayaraq bəzi youtuberlar bu brokeri heç bir riskdən bəhs etmədən ən ideal seçim kimi təqdim etməyə davam edirlər. Bizim fikrimizcə isə maliyyə sahəsində fəaliyyət göstərən hər kəs auditoriyaya yalnız üstünlükləri deyil, mövcud riskləri də eyni şəffaflıqla izah etməlidir. İndi isə keçək ikinci kateqoriyaya. Son illər ödənişli forex kursları demək olar ki, ayrıca bir biznes sahəsinə çevrilib. Halbuki bu kursların böyük əksəriyyətində tədris olunan nəzəri bilikləri internetdə cəmi bir neçə saat araşdırma aparmaqla daha ətraflı və daha dərin formada öyrənmək mümkündür. Problem məlumatın sadə olmasına deyil. Problem odur ki, bu məlumatlar eksklüziv bilik, peşəkar sir və illərlə formalaşmış xüsusi təcrübə kimi təqdim olunur. Bütün bunlara baxmayaraq bəzi kurs təlimçiləri $500,000 hətta daha yüksək məbləğlər qarşılığında peşəkar forex dərsləri vəd edir. Mən bu cür kursların bir neçəsini ödənişsiz sınaq dərslərində və webinarlarında iştirak etmişəm. Açığı nə sistemli tədris proqramı gördüm, nə güclü metodika, nə də normal nitq qabiliyyəti. Bildikləri, öyrətdikləri də Wikipedia səviyyəsində, yəni çox səthi. Tədris proqramına baxırsan, RSI, MACD, Moving Average və digər 10 illiklər əvvəl yaradılmış klassik lagging indikatorlar əsas mövzu kimi tədris olunur. Özünüzə bir sual verin, hansısa böyük bankın, hedge fonunun və ya peşəkar trading institutunun qərarlarını RSI və ya MACD kəşflərinə əsaslandığını hardasa görmüsünüzmü? Əlbəttə ki, yox. Amma bu demək deyil ki, bu indikatorlar tamamilə faydasızdır. Sadəcə onlar müasir maliyyə bazarlarının qərar vermək üçün əsas aliflər hesab olunmur. Çünki bu indikatorlar bazara istiqamət verən göstərici deyil. Qiymətdə artıq baş vermiş hərəkətlərin qrafikdə riyazi hesablanmış vizual əksidir. Qrafik pattern izahı verir. Head and shoulders olsa boğazı kəssə aşağı gedəcək, to bottom olsa yuxarı qalxacaq, həqiqətən gülünc səviyyədə. Birinci növbədə bu qrafik patternlərin niyə yaranmağının açıqlamasını verən yoxdur. Nəyə görə head and shoulders, to bottom, triple top və digər patternlər yaranır? Bu rəsm xətt dərsi deyil ki, biz rəsmlərə baxıb trading aparaq. Bu patternlərin yaranma səbəbləri var. Məsələn, bu misalda cütlüyün dəyəri yuxarı qalxır, amma müəyyən səviyyədə satışlar artır və alıcılar həmən səviyyəni keçə bilmir. Qiymət geri çəkilir. Daha sonra yenidən həmən səviyyəni test edir. Alıcılar və satıcılar arasında bu aşağı səviyyə uğrunda ciddi mübarizə gedir və nəticədə satıcılar daha üstün olur və bu key level qırılmır. Cütlüyün dəyəri əks istiqamətdə davam edir. Nəticədə bizim qarşımıza double top adlanan bu cürə qrafik formasiyası çıxır. Yəni bu qrafik formasiyalarının yaranmasına səbəb yenə də price action özüdür. Digər vacib məqam budur ki, bu patternlərin heç birinin qiymətin mütləq müəyyən istiqamətdə hərəkət edəcəyinə zəmanət vermir. Onlar sadəcə müəyyən ehtimal yaradır. Elə buna görə də eyni pattern bir qrafikdə işləyə bilər, başqa bir qrafikdə isə tam əksi baş verə bilər. Bunu hər bir trader zamanla öz təcrübəsində görür. Məhz buna görə də tədris proqramının əsas hissəsini
Bu tip indikatorlar və rəsm xətt dərsi kimi təqdim olunan qrafik patternlər üzərində quran Forex kursları sizi pul qazanmaqdan çox pul itirməyə yaxınlaşdıra bilər. Çünki bazar sadəcə RSI səviyyələrindən, MACD kəsişmələrindən və ya qrafik üzərində çəkilmiş bir neçə fiqurdan ibarət deyil. Əgər sizə bazar arasındakı məntiqi, likvidliyi necə hərəkət etdiyini, iştirakçıların davranışlarını, risk idarə etməsini və bazar strukturunu öyrətmək əvəzinə aylarla pattern əzbərlədilirsə, o zaman sizə trading öyrədilmir. Burada bir məqamı xüsusi vurğulamaq istəyirəm. Bəzi Forex kursları güya daha professional etapda Forex kursları təqdim edir. Bunlar son illərdə retail trading dünyasında populyarlaşan Smart Money Concepts, ICT və digər Smart Money konseptli trading strategiyalarıdır, hansı ki, güya böyük bank sistemlərinin, hedge fonlarının və digər institusional iştirakçıların bazardakı izlərini oxumaq və onların hərəkətlərini izləmək üçün istifadə edilən gizli sistemlər məhz bunlardır. Lakin problemin əsas hissəsi budur ki, ICT və SMC-nin irəli sürdüyü bir çox iddialar empirik sübutlardan çox fərziyyələrə əsaslanır. Bugünə qədər böyük bankların, hedge fonların və digər institusional iştirakçıların bazarı həqiqətən bu konseptlərdə təsvir olunduğu şəkildə hərəkət etdirdiyini göstərən etibarlı və yoxlanıla bilən bir məlumat ortaya qoyulmayıb. Lakin bu demək deyil ki, həmin konseptlərin hamısı yanlışdır. Əksinə, bazar strukturu, market structure, liquidity, order flow, dəstək müqavimət zonaları və bazar iştirakçılarının davranışlarını anlamağa yönəlmiş bəzi komponentlərdə müəyyən doğruluq payı mövcuddur. Lakin banklar sizin stop losslarınızı izləyir, gizli alqoritmlər retail traderləri ovlayır və ya smart money sizə qarşı işləyir kimi iddiaların böyük hissəsi real məlumatlardan çox fərziyyələrə əsaslanır. Maliyyə bazarlarında qərarlar milyonlarla iştirakçının əməliyyatları, likvidlik ehtiyacları, risk modelləri və iqtisadi faktorların təsiri ilə formalaşır. Bu prosesləri sadəcə hansısa gizli qrupun retail traderlərin stop losslarını ovlaması ilə izah etmək, reallığı həddindən artıq illüziyalaşdırmaqdır. Sual verə bilərsiniz ki, bəs mənim bu ödənişsiz kursu yaratmaqda məqsədim nədir? Mən 2021-ci ildə bu kanalı yaratdığımda bunu bir layihə olaraq görürdüm. Bu layihənin əsas məqsədi uzun müddətli perspektivdə Azərbaycanda peşəkar traderlərdən ibarət güclü bir komanda formalaşdırmaqdır. Məqsəd elə bir trading community yaratmaqdır ki, burada hər bir üzv öz ixtisas və bacarıqlarına uyğun məsuliyyət daşısın. Bazar analizi, risk idarə etməsi, statistika, iqtisadi xəbərlərin təhlili və digər istiqamətlər üzrə fəaliyyət göstərsin. İnanıram ki, düzgün bilik, intizam və komanda işi bir araya gəldikdə Azərbaycanda da beynəlxalq səviyyədə rəqabət apara biləcək güclü bir trader ekosistemi qurmaq mümkündür. Bu sadəcə bir xəyal və ya uzaq gələcək üçün qurulmuş bir plan deyil. Bu istiqamətdə artıq ilk addımlar atılıb və hazırda komandamız bir neçə nəfərdən ibarətdir. Hər birimiz fərqli baxış bucağına, təcrübəyə və bacarıqlara sahib olsaq da, ortaq məqsədimiz Azərbaycanda peşəkar trading mühiti formalaşdırmaqdır. Biz Azərbaycan Traders Club kanalını inkişaf etdirdikcə, eyni məqsədi daşıyan, öyrənməyə və inkişaf etməyə həvəsli insanları bu platforma vasitəsilə tanımağa və öz komandamıza cəlb etməyə davam edəcəyik. Məqsədimiz sadəcə izləyici toplamaq deyil, bir-birinə dəyər qatan, bilik paylaşan və birlikdə inkişaf edən güclü bir komanda qurmaqdır. Dünyada bunun nümunələri var. Kiçik bir community kimi başlayıb sonradan prop firm və ya professional trading network səviyyəsinə yüksələn layihələr çox olub. Mən də istəyirəm ki, Azərbaycanda trading bəzi saxta insanların fəaliyyətinə görə qumar kimi tanınmasın. Ciddi bir biznes və peşə kimi qəbul olunsun. Əlbəttə ki, hazırda danışdığımız bütün bu planları və hədəfləri bu videoya sığdırmaq mümkün deyil. Ona görə də növbəti videolarımızdan birini sırf Azərbaycan Traders Club platformasına həsr edəcəyik. Həmin videoda Azərbaycan Traders Club'ın məqsədləri, gələcək planları və üzvlər üçün yaradılması nəzərdə tutulan imkanlar haqqında daha ətraflı danışacağıq. 2021-ci ildə bu plan üzrə böyük həvəslə başlasam da, daha sonradan trading üzərindən əldə etdiyim gəlirlər məni bir qədər əsas məqsədimdən uzaqlaşdırdı. Həddindən artıq özünə inam və intizamsızlıq nəticədə öz hesabımın böyük hissəsini itirməyimə səbəb oldu. Hətta son bir ildə müəyyən müddət əlavə işlərdə çalışmalı oldum. Lakin indi yenidən real forex əməliyyatlarına qayıdaraq daha ciddi nəticələr əldə etməyə çalışıram. Bu ərəfədə mənə dəstək olan İbrahim bəyə səmimi təşəkkürümü bildirirəm. Son olaraq deyim ki, bu kanalda hər 2 gündən yeni bir seyirli strategiya paylaşılmayacaq.
Biz burada sadəcə pattern əzbərləməyəcəyik və yaxud da kör-körənə siqnal axtarmayacağıq. Tam sıfır nöqtəsindən Forex nədir sualından başlayaraq maliyyə ticarətinin ən primitiv bazı anlayışlarının ən xırda detallarına qədər hər yeni videoda addım-addım izahını verəcəyik. Market structure, liquidity, risk management və trading psixologiyasına qədər bu sahənin bütün əsas komponentlərini birlikdə öyrənəcəyik. Yalnız öz sistemli trading bünövrəmizi qurduqdan sonra real trading əməliyyatlarına başlayacağıq. Və biz burada təkcə video dərslərlə kifayətlənməyəcəyik. Hər sahədə olduğu kimi maliyyə ticarətində dərindən öyrənməyin əsas yolu kitablardır. Necə ki, müəllimlər, həkimlər, hüquqşünaslar və digər peşə sahibləri öz sahəsinin nəzəri biliklərini kitablardan öyrənirlər. Maliyyə ticarəti üçün də bazarın psixologiyasını, maliyyə tarixini, risk idarə etməsini və professional trading düşüncəsini formalaşdırmaq üçün bu sahənin nəzəri bazasını öyrənmək vacibdir. Elə bu səbəbdən bugünə qədər trading, maliyyə bazıları və investisiya sahəsi üzrə oxuduğum 70-ə yaxın kitab arasından hər mərhələ üçün ən faydalı və ən uyğun kitabları seçərək PDF formatında sizinlə paylaşacağam. Növbəti videoda isə çoxlarının cavabını axtardığı bir neçə sualı birlikdə cavablayacağıq. Forex nədir? Valyuta bazarı necə işləyir və insanlar burada necə pul qazanır? Bundan əlavə, illərdir bu sahə üzrə müzakirə olunan bir mövzunu da rəqəmlərlə analiz edəcəyik. Forex-də milyonçu olmaq həqiqətən mümkündürmü? Əgər mümkündürsə, bunun üçün nə qədər kapital, hansı gəlir faizi və nə qədər zaman tələb olunur? Bütün bunları növbəti videolarda real cədvəllər və riyazi hesablamalar əsasında birlikdə araşdıracağıq. Sağ olun.